Hər il Azərbaycanda alkoqolizmdən əziyyət çəkənlərin sayı artır. 2012-ci ildə ölkədə 21103, 2013-cü ildə isə 21584 belə şəxs rəsmi qeydiyyata düşüb. 2014-cü ildə isə rəqəm 22278-ə yüksəlib. Bunlar arasında 901 qadın var. Görəsən, region sakinləri bu artımın səbəbləri və alkoqolizmdən qorunma yolları haqda nə düşünürlər? Əsas birinci səbəbi evdə onlara düzgün tərbiyə verilməməsi. Bu əsas səbəb odur. Alkoqolizmə bütün fəsadlar olur. Ağıl çatışmamazlığı, cinayət, əsas da cinayət. Cavanlar məsələn budur, ümumiyyətlə uzaq olsunlar onlar. Mən onlar yaxşı baxmıram bu alkoqol içkilərinə, sigara çəkənlərə. Onlar deyirlər ki, insanı öz yanına verirlər. Bunun səbəbi odur ki, valideynlər öz uşaqlarına daha çox şey eləmirlər də, diqqət yetirmirlər. Ona görə ola bilər. Həm də ki, onun insanların, yəni də gənclərin çox vaxt öz məsələn gəzdiyi dostlarla, onunla əlaqədar ola bilər. Oxuyanlarla, yəni təhsil alanlarla bir yerdə hərlənsələr daha çox o istiqamətə gedəcəkdir. Ola bilər ki, yəni ancaq bu günlərini keçirmək istəyirlər də. Yəni gələcəklərini fikirləşmirlər. Bu günlərini fikirləşirlər ki, bu günlərim günüm yaxşı keçsin, əyləncəli keçsin, sabah fikirləşərik. Məsələn, elə bir şey fikirləşir, ona görə o yolu seçirlər. Çox xüsusəli vərdişlərdir. Valideynlərdən yəni istədiyim odur ki, yəni uşaqlarını uzaq desin, yəni uzağa təksin ki, elə bir şeylərdən qoşulmasınlar. Alkoqola, siqaretə, başqa-başqa şeylərə. Hər şey valideynlərdən gəlir. Yəni o yəni nəzər, yəni çox fikir versə, yəni nə siqaret çəkən də araq çəkir. Mən də gəncəm, yəni mən nə siqaret çəkmirəm, nə araq içmirəm. Yəni fikrim odur ki, yəni heç kim yəni pis yoldur, yəni onun axırı yoxdur yolun. Heç bir səbəbi yoxdur. Yəni heç bir səbəbsən də içirlər. Yəni heç də yaxşı iş bişdir. Nə qadınların, nə kişilərin yaxşı olmayan hərəkətdir. Mən ona yaxşı baxmıram. İçir, ər gəlir evə, başlayır ailəsi ilə dalaşmağa, ailənin büdcəsinə ziyanlıq vurur. İstər ailə ilə dalaşanda tək ailəyə zərbə dəymir. Evdə olan uşaqlara ən çox zərbə dəyir. Uşaqlar da ondan narahatçılıq çəkir, uşaqlar da pis olur. Yəni, yaxşı olmayan bir işdir. Məsləhət bilmərəm, nə istəyir oğlana, nə kişiyə, nə qadına içki içkənsinlər, həyatlarını xoş yaşasınlar. Ağılsızlıq hesab eləyirəm. Fəsad çoxdur. Mən içmirəm, alkoqoldan uzaqam. Ağıl olan içməz. Bunun səbəbini mən, bu mənim şəxsi fikrimdir. Mən onu məsələn tərbiyədə, ətraf mühitlə əlaqə, cəmiyyətdə, ətraf mühitin çox böyük təsiri var. Bu da ki, məsələn, gətirir ki, insanların ailə dağıntılarına, evdə zorakılıqlara və bunun da nəticəsində uşaqların bədbəxt olmayına gətirir. Çünki ailələr dağılır, uşaqlar müəyyən müəssisələrə, müəyyən kimsəsizlər evlərinə düşürlər. Mən, məsələn, son həm də ki, gələcəyin qadını, əgər bu işlə məşğul olarsa, o bir gələcəyin anasıdır. Bu da ki, yəni cəmiyyətimizin çoğalmasına səbəb ola bilər. Yaxşı olar ki, biz bununla, hamınla mübarizə aparaq. Məktəblərdə, hər ailədə dəfələrlə dönə-dönə biz bu haqda uşaqlarımızla danışaq, onlara düzgün yol göstərək. Spirtli içkilərə Azərbaycanda, ümumiyyətlə, ölkələrdə çox meyil var. Əsasən bu klublarda baş verir. İçkinin ziyanı çoxdur. Həm insanın öz bədəninə ziyandır, həm də ailədə problemlər yaradır, yəni uşaqlar atasız qalırlar, yəni içki çox bozur da insanlar. Məktəblərdə və universitetlərdə tələbələr bu alkoqolizmlə bağlı layihə keçirsələr, yəqin ki, gənclərimiz içkidən uzaq durarlar. Məncə, alkoqolizmin artmasına səbəb, yəni bu haqda kifayət qədər bilginin verilməməsidir. Qarşısını almaq üçün maarifləndirici tədbirlər görmək lazımdır, yəni bu haqda gənclərimizə bilgilər vermək lazımdır. Alkoqolizmin fəsadları ilk öncə insanların sağlamlığına zərər vurur, daha sonra ailələr dağıdır, yəni insanın öz dostları ilə, yaxınları ilə münasibətinə zərər vurur.
Bakıda mütəmadi olaraq təhsil sərgiləri keçirilir. Sərgilərdə abituriyent və tələbələrə yerli və xarici ali təhsil məsələləri, təqaüd proqramları, tələbə vizalarının verilmə qaydaları və digər məsələlər barədə məlumat verilir. Region sakinləri bölgələrdə belə sərgilərin keçirilməsini istəyirlər. Rayonlarda təhsil sərgilərinin keçirilməsinin böyük əhəmiyyəti var. Ümumiyyətlə, gənclər arasında bu çox böyük yaxşı qarşılanır. Biz valideynlə də yaxşı qarşılıq bunları. Asandır bu təhsil sərgiləri. Ümumiyyətlə, gənclər arasında təhsilin yüksəlməsinə xidmət çox eləyər, yaxşı olar. Olmağa məsləhət lazımdır. Lazımlı tədbirdir, olsa daha yaxşı olar. Təhsil sərgilərlə bağlı onu deyə bilərəm ki, çox yaxşı qarşılayıram. Həmçinin istəyərdim ki, Azərbaycanın başqa bölgələrində də belə sərgilər keçirilsin. Məsələn, Qubada bizdə, Quba şəhərində müəllimlər institutu var. Mən elə başa düşürəm ki, elə həmin tələbələrin də ürəyindən olar mənim fikrim. Və yaxşı olar ki, elə Xaçmazın özündə də məlumatlandırar, bir növ bütün əhalinin ürəyincə olar. Seçim olar, onların mariflənməsi yolunda müəyyən addımlar atılmış olar. Düzdür, özünə məqsəd qoyan, qarşısına məqsəd qoyan bir şəxs hansısa bir yollarla bunu əldə eləməyə çalışır, amma daha çox insanın bu işə cəlb olunmasına, tələbənin, abituriyentin cəlb olunmasına mənə gəlir ki, yaxşı təsir olar. İstəyərim, bəli. Yəni, gənclərimiz var, oxumaq istəyənlər var, xaricdə oxumaq istəyənlər var. Yəni, təhsilin indiki zamanında, yəni indiki vaxtda təhsilimiz mənə elə gəlir ki, qabağa gedir. Təhsil şəhərcisinin şəhərcisində keçirilməsi yaxşı olar ki, uşaqların dünya görüşü artar və xaricdəki keçirilən təhsillərlə maraqlanarlar, maraqlar artar, daha geniş məlumat olar. Keçirilsə üstünlükləri çox olardı. Yəni, Bakıdan, yəni paytaxtdan kənardakı digər regionlarda da keçirsə, gənclərin alternativləri daha çox olardı. Yəni, sırf o Azərbaycan universiteti yox, Azərbaycandan xaricdəki universitetləri seçmə də imkanı olardı. Bakıda təhsil sərgiləri tez-tez keçirilir və orada təhsil alan tələbələr də həmin sərgilərə üz tuturlar və xaricdə oxumaq imkanlarını əldə edirlər. Biz də istərdik ki, bizim rayonlarda da həmin sərgilər tez-tez keçirilsin və bizim tələbələr də həmin sərgilərə üz tutsunlar, xaricdə oxumaq imkanlarını da əldə etsinlər. Keçirilməyib hələ indiyənə kimi, biz rastlaşmamışıq sərgilərlə. Keçirilsə, yəqin ki, yaxşı olar. Təhsil sərgisi keçirilsə, yəqin ki, əhali başqa ölkələrin, irəlidə olan universitetlərin təhsil sistemlərinə maraqlanarlar, bilərlər, məlumatları olar və öz övladlarını, şagirdlər bu haqda maraqlanarlar və orada oxumaq istəkləri yaranar. Ən azından şagirdlərin dünya görüşləri artar, maraqlananlar bu sahələ bağlı, yəni təhsillə bağlı. Yəni, olsa daha yaxşı olar. Çox, mənə başa düşürəm ki, Yevlaqda ali məktəb və yaxud da texnikum olmadığı üçün rayon əhalisi bu sahəyə belə deyək də, məlumatlar çox azdır. Mən bundan başa, amma olsa da təhsil sərgisi keçilsə daha yaxşı olar. Əhali daha çox məlumatlılar və maraqlananlar bu barədə. Xeyr, biz rast gəlməmişik elə bir sərgiyə. Ən azından yəni Yevlaqda bir ali məktəb mi, texnikum yoxdur deyə bu sərgilər olmuyor. Mən belə başa düşürəm ki, əgər sərgi keçirilsə ən azından şagirdlər biliyə yiyələklənirdilər, öz bazarıqlarını başqa ölkələrə göstərə bilərdilər. Yəni, böyük bir nəticə əldə eləmək olar, keçirilsəydi. Görünən odur ki, əhali bölgələrdə təhsil sərgilərinin keçirilməsinin tərəfdarıdır. Onlar həm də alkoqolizmin aradan qaldırılması üçün marifləndirici tədbirlərin artırılmasını istəyirlər. Bugünlük bu qədər. Bizi izləyin.